elim tutuyorum Mehriban Hanım'a, Cenab-ı Prezidentimize. Üç körpe bile zararlı benim torpağım verilmesine karar verilsin. İşte lütfen memurlardan kayış edirem, benim torpağım verilsin. Kanalımıza müraciət edən Bərdə rayonu Bayramlı kənd sakini Mobil Qurbanov bildirir ki, 2004-cü ildə rayon bələdiyyəsinin təklifi ilə həyatyanı sahə alıb və sahənin çıxarış sənədi də var. Vətəndaş iddia edir ki, buna baxmayaraq həmin torpaq sahəsi Tərtər Regional Qaz İdarəsinin rəisinin başçısı tərəfindən mənimsənib. Deyir ki, məsələ ilə bağlı məhkəməyə müraciət edib və Bərdə rayon məhkəməsi şəxsinin lehinə qərar çıxarsa da qərar icra olunmuyor. Təfərrüatlar video reportajda. Bərdə rayonunun 32 hesab etdiyinin Bayramlı kəndinin sakini. Ustul hesab etdiyinin Bayramlı kəndinin sakini Qurbanov Mobil Möhbət oldu. Nədir problemi? Problemi odur ki, 2004-cü ildən bələdiyə mənə təklif eləyib. Mən də onun təklifini nəzərə almışam. O dediyi vəsaiti ödəyib, həyat yəni məhlə almışam. İndi ondan bəridir. Əlinizdə çıxarış da var. Əlimdə çıxarış da var. Ondan sahə seçməxtinin üstündə də, o əsasın üstündə çıxarış almışam. Aha. Hə. Məhkəmə də sizin xeyrinizə qərar qəbul edib. Bərdə məhkəməsi də Ağarza Səmədov baş hakim mənim xeyrimə qərar verdi, amma icra olunmadı. Mən kasıb vətəndaş neçə illərdir məhkəmələr bu işi süründürücülüyə yol verir, qanunsuzluğa yol verir. Mənim haqqımı bərpa eləmir. Xahişim budur ki, elə sizin torpağınıza yerlənən kimdir? Yerlənən regionlara qaz rəisi Tərtər Regional Qaz İdarəsinin rəisi Salman adlı şəxs. Adlı şəxs şəxsin bayisi zəbt edib mənim torpağımı. Aha. Və siz iddia edirsiniz ki, onun arxasında o durub. Onun arxasında o durub. Və həmin bayisi. Salman Əmlak Komitəsi ilə Bərdə rayonu ilə ehtiram etdirdi. Ehtiram Səmədov. Onunla birləşib sizin torpağınızı mənimsiyiblər. Mənimsiyiblər. Bəli, mənimsiyiblər. Hətta bir dəfə Salman sizi təhqir elədi. Hə, neçə dəfələrindən məni yolda maşını saxlayıb məni təhqir eləyibdi. Deyibdi ki, sən maşenliksən, sən o torpağı ala bilməyəsən, o torpaq bizə məxsusdur, sana yox. Mən də deyirəm ki, niyə sənə məxsus olur? Axı dövlətin haqqını mən keçmişəm kasıb vətəndaş. Sən indi niyə vəzifənə suyun istifadə eləyib, başına dəstək verir, mənim torpağımı zəbt edirsən. İndi İstədik, lütfəli məmurlardan xahişim budur ki, üzümü tutalım sənə prezidentdən, Mehriban xanıma. Mənim xahişimi nəzərə alın. Bu süründürücülüyə son qoyun. Mənim haqqımı bərpa eləsinlər. Mənim vəsait ödədiyim torpağı gəlib yerimdə aydınlaşdırıb təqdim eləsinlər. Siz deyirsiniz ki, regional rəisi imkan vermir. İmkan vermir. Nədir onun nədir? Dəfələrlə ölçüb gedib, qeyri qanunu ona dəstək verib mənim haqqımı bərpa eləmirlər. Qeyri-qanuni saxtalığa yol verirlər. Siz hətta Bərdə rayon icra hakimiyyətinin başçısı nəyəndə olmuşsunuz? Məlumat vermişəm. O da dedi ki, təhlükəli adamlar. O da dedi, təhlükəli adamlardır. Bəs sən gələk məhkəməyə dirəşəsən. Məhkəməyə iddia qaldırasan, iddia qaldırasan ki, bütün məhkəmələrdə keçirsən ki, sən haqqın bərpa olma. İndi də hal-hazırda apellyasiya məhkəməsində, apellyasiya məhkəməsinin hakimi Şamil Rzaquluyev bu süründürücülüyə yol verir. Süründürücülüyə yol verir. Heç bir qərar qəbul eləmir. Mənim haqqım bərpa olunmur. Qeyri qanunu yer quruluş idarəsi, Əmlak Rejissor Xidməti ona sənət verdiyi üçün Bərdədəkilər ona qeyri qanunu dəstək verib mənim haqqımı ona tapdaladılar. Xahiş eləyirəm, bu haqda bir tədbir görülsün. Torpaq Əmlak Komitəsi Ekspertiza Mərkəzi gəlsin, yerində aydınlaşsın, mənim torpağımı özümə təqdim eləsin. Aydınlaşsın. Sizdən ətraflı xahiş eləyirəm. Bir zəhmət olmasa, deməli sizin adını çəkdiyiniz şəxslərin bir neçəsi, Mikail Cabbarova, Ədliyyə Naziri Fikrət Məmmədova, çünki iş həm də Gəncədədir. Buradan prezidentə, Mehriban xanıma da buyur, müraciət elə eşitsinlər. Üzüm tutduram Mehriban xanıma, Cənab prezidentimizə, Ulu Önlər Heydər babanın oğlu Cənab İlham Əliyevə üzümü tutub deyirəm ki, mənə köməklik eləyəsin. Üç körpə bilə zararlı mənim torpağımın verilməsinə qərar verilsin. Sizdən xahiş edirəm, ətraflı. İşte lütfəli məmurlardan xahiş edirəm, mənim torpağım verilsin. Neçə illərdir mən təzyiqlərə məruz qalmışam qaz rəisi tərəfindən. Salman Salmanov tərəfindən. Xahiş edirəm Fikrət Məmmədovdan, baş prokurorluqdan. Xahişim budur ki, mənim haqqımı bərpa eləsinlər. Bu süründürücülüyə son qoyulsun, mənim torpağım verilsin. Neçə dəfələrlə yer quruluş idarəsinə məlumat vermişəm ki, niyə bu işi ədalətli araşdırıb qərar vermirsiniz?
Deyir ki, sən neçə illərdə torpağını ala bilmirsən, indi də alasan. Nəyə görə ki, vəsaiti ödəyən mən, qaz rəisinin bayisi mənim mülkümü zəbt eləyir. Dövləti sahəsi də öhdələrində. Nədən qanunsuzluğa yol verir, mənim haqqımı tapdalayırlar. Onunla həyat, yəni qapıma gələn yolu da zəbt eləyiblər. Xahiş edirəm, bu işə qanunla baxılsın. Sənə prezidentimə üst tutub deyirəm, mənə köməkli eləsin. Mehriban xanıma üst tuturam, mənə köməkli eləsin. Mən hiç körpəmi dolandıra bilmirəm. Düz vəziyyətdə yaşayan bir vətəndaşam. Hətta sizə ölümlə hədələyirlər. Məni təzyiqlərə məruz qoyur. Mənə deyir ki, bu işin ustasısa səni öldürəcəyim. Bir belə sən başına pul qoymuşum. Xahiş edirəm, mənə köməkli olunsun. Mənim haqqım bərp olunsun. Son qoysun apresiyə məhkəməsinin hakimləri bu işə. Mənim yerində düzgün ədalətli qərar versinlər. Mənim torpağımı araşdırıb versinlər. Mən də balamı dolandırım. Mənim vəziyyətim çox pis haldadır. Yerini cinanı boyadəsinə məlumat vermişəm, deyir, həqiqətən o torpağı zəbd edib. Tazı məhkəmi ilə get al. Biz o işə girişə bilmərik. Onun arxası güclüdür. Aydın. Onun arxası güclüdür deyir. Mən torpağımı ala bilməyəcəm mi? Mən bu təzyiqlərə məruz qalacaq mı? O nəticəyə qaldı ki, Bərdə rayonunun məhkəməsində mən o Bərdə məhkəməliyin darvazasına başımı çıxdım. Zorla mənim qarşımı aldılar. Mən özümə qəsd eləməyə fikrində düşmüşdüm. Ondan sonra mənim xeyrimə qərar çıxdı ki, ədalətli bu adam haqqını istəyir. Gəlinsin, araşdırılsın. Əgər mən haqqımı istəmirəmsə, mən qanun qarşısında cavab verməyə hazıram. Bütün sənət əlimdə mən torpağımı ala bilmirəm. Zahid Oruca da mən məlumat vermişəm. Zahid Oruc da deyibdi ki, neçə dəfə mənlə gəlmişəm, səni pasportlarında görmüşəm. Sən haqqı kömək eləyəcəyi veriləcək. Hələ də verilir, gələ də verilir. 2004'dən mən sürümdəçiliyə yol verirlər. Təzyiqlərə məruz qalırlar. Xahiş edirəm, köməkli olunsun. Üzümü tuturam cənab prezidentə. Qurban olum onun qanununa da, özünə də. O kömək eləsin prezidentim. Mən ona inanmam, onun qoyduğu qanunlara inanmam. O Heydər babanın oğludur, ədalətli atanın evladıdır. Ədalətli atanın evladıdır. Mən qanun qarşısında canımı da verməyə hazıram. Amma qanunsuzluğa yol verilməsin. Ədalətli bu işar açılsın ki, haqlı kimdir, haqsız kimdir. Amma göz yumurlar, heç bir köməkli eləmirlər mənə. Nə də araşdırma getmir. Deməli, siz iddia edirsiniz ki, sizə məxsus olan pay torpaq sahəsini regional qaz, Tərtər Regional Qaz İdarəsinin rəisi Salman adlı şəxs istifadə edərək öz bacısını adına keçirtmiş və sizə məxsus olan əmlakə sahiblənmişlər. Bəli. Və bununla bağlı siz müraciətlər etdikdə həmin Salman adlı şəxs sizin dəfələrlə qavanızı kəsib, sizi təqdir etmiş, bəli, xəbərdarlıq etmiş ki, sizi tez aradan götürdürəcəm. Bəli. Siz bu barədə Bərdə rayon polis şöbəsinə müraciət eləmişsiniz. Bəli. Bərdə rayon icra hakimiyyəti Maksimyanın. Prokurorluğa da gedim müraciət eləmişəm. Prokurorluq deyib ki, məhkəməyə biz müdaxilə eləyə bilmirik. Bərdənin prokurorluğuna kim müraciət eləmişəm ki, mən köməkli eləm. Bax, buranın Bərdə prokurorluğusunuz, baş prokurorluğusunuz, mən köməkli eləm. Heç bir nəticəsi olmayıbdır. Ancaq deyirlər ki, məhkəmənin işidir, o işə, mülkü işə məhkəmə baxır. Məhkəmə də sürümdüsüliyə yol verir, qanunsuzluğa yol verir. Nə üçün apresiyanın sədri ola oranın hakimləri qanunsuzluğa yol verir? Aydındır. Mən apresiya məhkəməsində məni suyla aittılar, məni suyla aittılar toba. Gəncədə. Gəncədə toba. Mən artıq düzə bilmirəm bu haqsızlığa. Nə üçün qanunsuzluğa yol verilir?